İranın atılmış, tərk edilmiş uşaqları. Deyirlər ki, bütün tərk edilmiş uşaqlar travmalarla böyüyür, incikliklərlə, daxili boşluqla və heç kimin cavab vermədiyi suallarla. Və bugün biz bütün xalqları görürük, xüsusilə İran dilli xalqları. Hansı ki yumşaq desək, İrandan uzaq dururlar, ona qarşı negativdirlər ya da sevmirlər və burada vacib məqam. Sevmirlər yoxsa sevə bilmədilər? Bu sual hələ də açıq qalır. Bu niyə belə oldu? Səbəblər bir neçədir. Birincisi, uzun illər davam edən anti-İran təbliğatı. Sənə illərlə kim olduğunu və kimi sevməli olmadığını izah edəndə bu əlbəttə ki, işsiz keçmir. İkincisi, tarixi yaddaş. O yaddaş 1813-cü ili xatırlayır. İran Çar Rusiyasını uduzduqdan sonra Gürcistan və Türkmənçay müqavilələrini imzalayır və özünün bir hissəsini verir. Sadəcə torpaq yox, öz mədəniyyətinin, kimliyinin bir hissəsini. Onu dil, din və həyat tərzi baxımından bizə heç bənzəməyən bir ölkəyə verir. Bu sanki bir uşağı bir ailədən alıb tamamilə yad bir ailəyə vermək kimidir. Heç bir izah olmadan sadəcə verdilər vəssalam və sonra həyat. Düzünü desək, Sovet dövrü çox pis deyildi. Bizi oxutdurdular, təhsil verdilər, qadınlar hüquqlar qazandı, işlədik, pul qazandıq, cəmiyyət qurduq və 2-ci Dünya müharibəsində iştirak etdik. Sonra birlikdə qələbə qazandıq, dövlət qurduq. Biz böyüdük, inteqrasiya olunduq, sistemin bir hissəsinə çevrildik. Hətta demək olar ki, bizim bəxtimiz gətirdi, nisbətən təminatlı bir ailəyə düşdük. Amma içimizdə yenə bir sual qalırdı. Bəs bizim həqiqi valideynimiz hardadır? Çünki bizi verən tərəf elə davranırdı ki, sanki biz artıq mövcud deyilik. Bu artıq mənim işim deyil, mən qarışmıram, prinsipi ilə yaşamağa davam etdi. Bu arada yeni ailə bizim yerimizə qərar verirdi. Hansı dildə danışaq, hansı dini seçək, necə yaşayaq və bugün problemlər yarananda, bizi sıxışdıranda qəyyum bizi qorumağa tələsmir. Ögey qardaşlar isə bəzən daha ziddiyyətli davranırlar. Sənin problemlərin olanda maliyyə yox, mədəniyyət, dil, təhsil problemləri sənə deyirlər. Sən bizdən deyilsən, sənin öz valideynin var, get ona müraciət elə. Amma sən o valideynlə əlaqə qurmağa cəhd edən kimi eyni qardaşlar səni cəzalandırmağa başlayır. İttihamlar, təzyiq, həbslər, xəyanətə görə, axtarışa görə, bəzən isə ümumiyyətlə səbəbsiz, bəzən sadəcə ehtimal belə cəza üçün kifayət edir. Və burada həmin koqnitiv dissonans yaranır. Əgər mənə deyirsiniz ki, get valideyninə, niyə buna görə cəzalandırılıram? Mən tik haradadır? Həqiqət haradadır? Kim məsuliyyət daşıyır? Bu xüsusilə talışların nümunəsində daha aydın görünür. Talışlar öz kimliyini, dilini, mədəniyyətini, tarixini araşdırmağa çalışanda onlara təzyiq olunur. Alçaldılırlar, təhqir olunurlar, alimlər həbs olunur, ictimai xadimlər təqib edilir, taleylər məhv edilir, elə edilir ki, heç kim öz köklərini araşdırmasın. Və bütün bunlar həqiqi valideynin gözü qarşısında baş verir. O isə rahat mövqe tutur. Mən başqa ailənin işinə qarışmıram. Bu mənim işim deyil, siz məndən deyilsiniz. Və onda əsas sual yaranır. İran bugün bizim üçün kimdir? Ata, ana, yoxsa bir vaxtlar öz uşaqlarını atıb gedən və heç nə olmamış kimi yaşamağa davam edən, arada sadəcə xatırlanan bir uğursuz ailə. Mən sizin üçün məsuliyyət daşımıram deyən qəddar bir varlıq və daha bir ağrılı sual. Artıq böyümüş uşaqlar belə valideyni necə qəbul etməlidir? Ona qarşı nə hiss etməlidir? Tanıdıqları amma hiss etmədikləri birini, güya mövcud olan amma əslində yad olan birini, orqanizmə daxil edilmiş amma qəbul olunmayan bir şey kimi, iki dünya arasında qalmış bir həyat kimi haraya aid olduğunu bilmədən və bu vəziyyətdə yalnız bir sual açıq qalır. Özün olmaq haqqın əlindən alınanda kimə müraciət etməlisən?